Afaq Bəşir qızı Səfərova 1955-ci ildə Bakı şəhərində böyük Azərbaycan aktyoru Bəşir Səfərovun ailəsində anadan olub. 1974-79-cu illərdə İncəsənət Universitetində təhsil alıb. Aktyorluq fəaliyyətinə 1973-cü ildə Lənkəran Dövlət Dram Teatrında başlayıb. İlk rollarında özünü istedadlı, işgüzar, səhnəyə böyük məhəbbətlə bağlı, daim axtarışlı olan sənətkar kimi göstərərək tamaşaçıların dərin rəğbətini qazanıb. 1975-ci ildə Sumqayıt Dövlət Dram Teatrında işləməyə başlayıb. Əsasən komik rolların ifaçısı kimi daha da püxtələşən Afaq Bəşir qızı Səfərova Sumqayıt Teatrında klasik və müasir dramaturqların əsərlərində baş rolları ifa edərək şöhrət qazanıb. Onun Bəxt Üzüyü tamaşasında yaratdığı söylü obrazı öz tutumuna, yüksək bədii keyfiyyətlərinə görə nümunədir. Eyni adlı filmin xalq tərəfindən sevilməsində də aktrisanın xidmətləri böyükdür. 1989-cu ildə Afaq Bəşir qızı musiqili komediya teatrına dəvət alıb və işlədiyi ilk gündən tamaşalarda baş və əsas rolları ifa edərək bir-birindən maraqlı obrazlar yaratmağa nail olub. Afaq Bəşir qızı teatr yaradıcılığı ilə yanaşı bir sıra kino və televiziya tamaşalarında da çəkilib. Bunlardan Bəxt Üzüyü, Evləri Köndələn Yar, Yaşıl Eynəkli Adam, Neqroloq və s. adlarını qeyd etmək olar. Yaradıcılığın ən müdrik çağlarını yaşayan Afaq xanım Bəşir qızı bugün də fəal yaradıcılığı axtarışındadır. O, uzun illərdir ki, Mədəniyyət və İncəsənət Universitetində pedagog kimi çalışır. Afaq Bəşir qızı 1989-cu ildə əməkdar artisti, 1990-cı ildə xalq artisti fəxri adlarına, 1993-cü ildə və 2003-cü ildə Qızıl Dərviş mükafatına layiq görülüb. Prezident mükafatçısıdır. 2013-cü ildə Şöhrət Ordeni, 2015-ci ildə Prezident Fərdi Təqaüdü ilə təltib olunub. 13 avqust 2015-ci ildə Azərbaycan teatr və kino sənətinin inkişafında xidmətinə görə Azərbaycan Respublikasının Prezidentinin fəxri diplomu ilə təltib edilmişdir.